İndi bizim sizə təqdim edəcəyimiz mövzu düşünürəm ki, hər birimizin maraq dairəsindədir. Avropa Kosmik Agentliyi NASA ilə birgə ötən gün birlikdə böyük bir uğura, böyük bir layihəyə imza atıblar. Bəli, bir dünya sakini olaraq bu bizi sevindirir, amma sevinməyimizə bir də başqa səbəb var. Orada dünyanın ən işini bilən mütəxəssisləri dəvət olunub. Cəmi 30 nəfər. Bax, o 30 nəfərdən biri də azərbaycanlıdır. Əlbəttə, bir azərbaycanlı olaraq biz bu xəbərə çox sevinirik. Bəs həmin azərbaycanlı bugün ATV Səhərin qonağıdır ki, bu barədə bizlə həm söhbət olsun və sizə də o maraqlı, müəyyən qədər də sirli-sehirli məlumatları çatdırsın. Qonağımız Şamaxı Astrofizika Rəsədxanasının elmi işçisi Famil Mustafadır. Famil bəy, xoş gəlmisiniz. Sağ olun. Xoş gəldik sizi. Bundan əvvəl də günəşi öyrənənlər, araşdıranlar olub. Bu dəfəki tədqiqatın öncəklərdən fərqi nədir? Əslində, elə bundan başlamaq yaxşı oldu. Çünki bilirsiniz, bu ayın 10-unda kosmosa buraxıldı bu yerin süni peyki. Və bu peyk buraxılmamışdan 10 il qabaq başlanmışdı artıq hazırlıqlar. 2020-ci ildə, deməli 2010-cu ildə başlamışdı. Amma günəşi öyrənməyə NASA ilə Avropa Kosmik Agentliyi hətta 1990-cı illərdə artıq bir raketlərin buraxmışdılar artıq. Və hətta o birgə olmaqla yaşayır, o da günəşi öyrənmə ilə məşğul idi. Amma bunun əsas məqsədi və niyə bu daha o birsilərdən fərqlidir? Çünki bu günəşə daha çox yaxınlaşacaq. Demək olar ki, 42 milyon kilometrə qədər günəşə yaxınlaşacaq. 42 milyon kilometr? Bəli. Bizlə günəş arasında bilirsiniz ki, 150 milyondur təxminən məsafə yerlə günəş arasında. Bu tarix boyu ən yaxın. Bu tarix boyu ən yaxın bir məsafə olacaq. Hətta 2018-ci ildə göndərilən digər başqa bir Parker adlı peyk də, o da günəşə yaxınlaşacaq, amma bu ondan daha birinci yaxınlaşdığına görə, ona görə də bu tarixə ilk olaraq keçdi ki, günəşə ən çox yaxınlaşacaq. 2 ildən sonra, 2022-ci ildə bu günəşə yaxınlaşacaq və yaxınlaşacaq və onun əsas məqsədi də digər üstün cəhətlərindən biri olacaq ki, ilk dəfə olaraq günəşi qütblərdən şəklini çəkə biləcək. Bundan qabaq göndərilən həmin peyklər uzaqdan günəşi müşahidə edirdilər və yaxud orta yeni dairələrindən müşahidə edirdilər. Amma bu birbaşa günəşin qütblərindən şəkillərini çəkib bizə göndərəcək və bizim yaşam mənbəyimiz olan günəşin bir növ necə yaşadığını bizlərə öyrənib deyəcək ki, baxın, siz bunun sayəsində, bu mexanizm. 2 ildən sonra da mütəxəssisi dəvət edəcək bu məsələyə bir daha toxunarak. 2021-ci ilin noyabr ayında ilkin missiyasına başlayacaq. Hələ 2021-ci ilin noyabr ayına qədər bu cihaz özü pek elə yoluna davam eləyəcək. Öz axarı ilə bax orada gördünüz. Neçə il olacaq? Nəzərdə tutulub ki, 4 il fəaliyyət göstərsin. Amma bilirsiniz ki, bütün peyklər nəzərdə tutulduğundan ola bilər ki, çox az müddətdə yaşayır. Ola bilər ki, 10 illər keçir üstündən, yəni öz fəaliyyətini davam elətdirir. Amma 10 il ona vaxt qoyurlar ki, bu 4 il vaxt qoyurlar ki, 4 il müddətində ümumi missiyanı tamamlasın. Ümumi missiyasını tamamlasın. Siz görüntüləri də izləyirik, hal-hazırda bu qrafik görüntülərdir. Gəlin, bilirsiniz nədən danışaq, siz ora getdiniz, dünyanın 30 nəfər say seçmə mütəxəssislərdən biri də məhz siz idiniz. Orada müşahidəçi obrazındaydınız, yoxsa icraçılardan biri idiniz. Bu barədə danışaq. Bu əslində bax şəkildə də görsəz, hamısı bunlar Avropadan və yaxud da Amerikadan gəlmiş mütəxəssislər idi. Onların içərisində tək astrofiziklər deyildi. Onların içərisində elmi yazı yazan bloger mütəxəssislər, hansı ki, çox məşhurdurlar, onların yazılarının hamısı oxuyur bütün Avropa. Bu bir növ kiv nümayəndələri, media nümayəndələri, injinerlər üçün, astrofiziklər üçün birbaşa həmin prosesi yaxından izləmək üçün missiya nəcür olur. İlkin startı, ondan sonra kontrol Almaniyada olan Darmstadt şəhərində yerləşən əsas missiya kontrol sisteminə necə ötürülür və oradan bütün idarə etmə nəcür başlanır onları yerində birbaşa görmək üçün. Sözsüz ki, biz orada icra edən deyildik. Biz onlara, çünki onlar illər 10 il müddətində onlar bütün o peyklərin bu balaca bir aparat olmağına baxmayın, ona yaxın üstündə cihaz var. Hərəsinin 10 cihazın ən üstün cəhətlərindən də biri odur bu peykin ki, digər peyklərdə, məsələn 2018-ci ildə buraxılan peykdə cəmi 2-3 dənə üzərində cihaz var. Amma bunun üzərində 10 dənə cihaz var. Biri qütblərdə şəklini çəkəcək, digəri günəş küləyini öyrənəcək, digərləri. Hərəsinin öz missiyaları var.
Və bunları öyrənmək üçün də bu 10 il müddətində inanmazsınız ki, nə qədər testlər eləyiblər. Hər gün onun simulyasiyalarını eləyiblər, hər gün onların üzərində işləyiblər. Bütün force major halları bütün onun maqnit sahəsinə dayanılır, onun istiliyə dayanılır. Çünki 42 milyon kilometr o günəşə gəlib yaxınlaşanda yerdən 13 dəfə daha çox istilik almağa başlayacaq. Aa. Və o, orada dözməlidir o kameralar, o qəbul edicilər. Ərməsin aşırı dərəcədir. Və onlar hamısı onun 500 dərəcə temperatura qədər onun qabağında bir şit var ki, o şitin arxasında yerləşir hamısı o cihazlar. O qoruyucu şit. 2018-ci ildə göndərilən. O nə vaxt çatacaq? O söhbət çatmaqdan getmir orada. O artıq öz missiyasına başlayıb. Başlayıb. Bəli, bəli, öz missiyasına başlayıb, amma ən çox yaxınlaşma əgər bundan sonra olacaqsa, yəni ki 2022-ci ildən sonra daha çox yaxınlaşır. Çünki onların başqa missiyaları var. Bu qütbləri çəkmək, günəş küləyini öyrənmək, kosmik havanı öyrənmək sırf ona nəzərdə tutulubsa və 4 il nəzərdə tutulubsa, o bir şey daha böyük. Günəş ətrafında hərəkət etməyə daha çox işlər görəcək. Hansı ölkələrdən nəzarət olunurdu? Deməli, raketin buraxılması Amerikadan, NASA-nın Floridada yerləşən uçuş bazasından həyata keçirildi. Çünki birgə missiyadır bu. Raketin uçuşu oradan həyata keçirildi və ondan sonra, təxminən bir saatdan sonra artıq raketin bütün hissələri ayrıldı və gördüyünüz o pek artıq öz antenaların açandan sonra bütün missiya keçir Almanya'da bizim o getdiyi, iştirak elədiyimiz həmin Darmstadt şəhərində isə Mission Control System mərkəzinə keçir. Amma orada sırf cihazı işlədənlər, cihazı kontrol eləyənlər raketi Floridadan göndərdilər, bütün cihazlar Almanya'da isə idarə olunma, ölçmələr hamısı olacaq Almaniyadan, amma onun astronomiya hissəsinə, astrofizika hissəsinə, çünki onun içərisində bayaq ona yaxın cihazlar var. Onlar isə İspaniyada yerləşən Avropa Kosmik Agentliyinin astronomiya idarə etmə sistemindən belə deyək, oradan idarə olunacaq. Bütün elmi işlər oradan görüləcək. NASA və Avropa Kosmik Agentlikləri bundan əvvəl hansı layihədə birlikdə işləmişdilər? Bəli, bəli. Məsələn, 1990-cı ildə ULUSES kosmik aparatını, o da günəş küləyini günəş öyrənmək üçün göndərmişdilər, amma missiyası tamam başqa idi. 2000-ci ildə öz 1999 və yaxud da 2000-ci ildə öz missiyasını başa vurdu. Biz Avropa Kosmik Agentliyi və NASA çox böyükdü. Bu işlər ərzində. Onlar da onların bir yerdə görəndə ümumiyyətlə işin maştabı daha çox böyük olur. Və bu beynəlxalq əməkdaşlıq səviyyəsində, sayəsində inkişaf daha da sürətli, daha da yaxşı gedir. Əla. Bundan sonra bizi hansı belə uğurlar gözləyir? Qısa da bu haqda bir məlumat əldə edək. Bir Azərbaycanlı olaraq. Ümumi olaraq. Bəli, sizin fəaliyyətinizdə. Bizim fəaliyyətimizdə, bilirsiniz ki, rəsədxanada çalışırıq. Biz bütün bu görülən işlər, biz ümumilikdə günəş sahəsi bizim rəsədxanada da çox aktivdir, çox yaxşı. Bilirsiniz, demək olar ki, əgər bütün dünya üzrə sayıla bilən bir 5 mərkəz varsa, günəş yer aləqələrin öyrənən bioloji sistemlərə təsirən, onlardan biri də məhz bizdədir. Bundan başqa, həmin bu baxmayaraq ki, NASA-nın Avropa Kosmik Agentliyinin bir missiyasıdır. Amma bunlardan hamısından bizim özümüzün birbaşa belə aparatları göndərməyə imkanımız olmadığına görə biz həmin danlardan istifadə. Məsələn, Parkerin göndərdiyi ULUSES-in danlarını bizim bütün o elmi işlərimizdə hamısı bu mərkəzlərin əldə etdiyi bazalardan istifadə edir. Təşəkkür edirik sizə. Bir daha uğurlar arzu edirik. Çox xoş oldu. Həm fərqli bir sahə idi, məlumat da əldə etdik. Bol-bol uğurlar. İki ildən sonra yenə görüşürük. Sağ ol. Çox sağ olun.